Xıdır Nəbi Naxçıvanda keçirilən qədim il bayramlarından biridir. Bu bayram təbiətin oyanmasını tərənnüm eləyərək bolluq, bərəkət, firavanlıq rəmzi kimi qeyd olunur. Xıdır Nəbi mərasimi və yaxud da bayramı da deyə bilərik. Bu əndən Naxçıvanda qədim dövrdən keçirilir. Haradasa belə deyim ki, orta əsr mənbələrində buna rast gəlir. Bəzi kəndlərdə fevral ayının 4-dən 5-nə keçən günü qeyd olunur. Bu da qışın yarı olması ilə əlaqələndirilir. Bəzi yerlərdə Naxçıvan Muxtar Respublikasının bəzi rayonlarında və kəndlərində kiçik sillənin deməli yarı olduğu günü keçirilir. Bu da bir qayda olaraq fevral ayının 9-una təsadüf olunur. Bu bayramın xüsusi simvolları vardır. Xüsusilə də olmazsa olmazı qovurğanın qovrulması, qovurğa və deməli qovrulmuş qovurğadan isə qovutun hazırlanmasıdır. Qovut hazırlanan vaxtı məsələn onun bir dənə də deyim ki, xüsusilə də bu da Naxçıvana xas olan bir deyək ki, milli yemək deyək ki, bunun adına da qovut hazırlanışın içərisində biraz bu adamı yerken boğur və içərisində doşab da əlavə olunur. Doşab da əlavə olunur və bu daha çox dallı, tamlı olur. Xıdır Nəbi mərasimində də xüsusilə də Naxçıvan şəhərində uşaqlar xıdıra xıdır deyərlər, xıdırın payını verərlər. Belə deyib evlərə papaq atarlar, torba atarlar və onlarda çəkilmiş deyək ki, qovutdan və yaxud da qovurqadan və yaxud da şirniyyatdan deyək ki, o şirinlərdən deyək ki, şokolad, konfet və s. yaxud da badam cəvizdən də o torbaya qoyarlar, uşaqlara verərlər. Qədim tarixi köklərə məxsus Xıdır Nəbi bayramı nəsillərdən nəsillərə ötürülərək bu gündə müxtəlif bölgələrdə qeyd olunur.